Əl-Cümvə, Cümə Suresi. Bismillahirrahmanirrahim. Mərhəmətli və rəhimli Allahın adı ilə. Yusəbbihu lillahi mə fissəməvəti və mə fil-ərdil-məlikil-quddusil-əzizil-həkim. Göylərdə və yerdə olanların hamısı hökmran, müqəddəs, qüdrətli, müdrik Allahın şəninə təriflər deyir. Huvallazi ba'atha fil-ummiyyin rasulan minhum yatlu alayhim ayatihi wa yuzakkihim wa yuallimuhumul kitaba wal hikmah وَإِنْ كَانُوا مِنْ قَبْلُ لَفِي ضَلَالٍ مُبِينٍ Savadsızlara özlərindən elçi göndərən odur. Elçi onlara Allahın ayələrini oxuyar, onları pis əməllərdən təmizləyər, onlara kitabı və hikməti öyrədər. Halbuki onlar əvvəllər açıq aydın azğınlıq içində idilər. Və axarin minhum lamma yelhaqu bihim və huval azizul hakim. Allah səni hələ müsəlmanlara qoşulmamış başqalarına da elçi göndərmişdir. O qüdrətlidir, müdrikdir. Zalika fadlullahi yu'tihi men yasha. Vallahu zulfadlil azim. Bu Allahın lütfüdür. Onu istədiyinə verir. Allah böyük lütf sahibidir. Məsələl-ləzîna hummilut-təvrata thumma lam yahmiluha kemeselil-himari yahmilu asfara. Bəsə məsəlul qəvmilləzinə kəzzəbū biəyətilləh vəllahu la yəhdil qəvməz-zəlimin. Onlara Tövrata əməl etmək tapşırıldıqdan sonra ona əməl etməyənlər, belində çoxlu kitab daşıyan, amma onlardan faydalana bilməyən uzunqulağa bənziyirlər. Allahın ayələrini yalan sayan adamların məsəli necə də pisdir. Allah zalım adamları doğru yola yönətməz. Qul ya eyyuhəl-ləzîna hədû in zəamtum ənnəkum əvliyəu billəhi min Fətəmənnəl-məvtə in kuntum sadiqin. De ki, ey yəhudilər, əgər insanlar arasında ancaq özünüzün Allahın dostları olduğunuzu iddia edirsinizsə və doğru danışanlarsınızsa, onda ölüm diliyin. ولا يتمنونه ابدا بما قدمت ايديهم والله عليم بالظالمين Lakin onlar öz əlləri ilə törətdikləri əməllərə görə ölümü əsla diləməzlər. Allah zalımları tanıyır. Qul innal mauta alladhi tafirruna minhu fa innahu mulaqikum thumma turadduna ila alimil ghaibi wash-shahadati fayunabbi'ukum bima kuntum ta'malun. De ki, qaçdığınız ölüm sizi mütləq haqlayacaqdır. Sonra siz qeybi və aşkarı bilənin hüzuruna qaytarılacaqsınız. O da sizə nə etdiklərinizi xəbər verəcəkdir.
Ya eyyuhellezine amenu iza nudiya lis-salati min yawmil cum'ati fas'u ila zikrillahi ve zarul bay'a zalikum hayrun lekum in kuntum ta'lemun. Ey iman gətirənlər, cümə günü namaza çağrılanda Allahı yad etməyə tələsin və ticarəti dayandırın. Bilsəniz bu sizin üçün nə qədər xeyirlidir. فَإِذَا قُضِيَتِ الصَّلَاةُ فَانْتَشِرُوا فِي الْأَرْضِ وَابْتَغُوا مِنْ فَضْلِ اللَّهِ وَاذْكُرُوا اللَّهَ كَثِيرًا لَعَلَّكُمْ تُفْلِحُونَ. Namaz başa çatdıqdan sonra yer üzünə dağılıb Allahın lütfünü axtarın. Və Allahı çox zikr edin ki, bəlkə nicat tapasınız. وَإِذَا رَأَوْا تِجَارَةً أَوْ لَهْوًا فَضُّوا إِلَيْهَا وَتَرَكُوكَ قَائِمًا قُلْ مَا عِندَ اللَّهِ خَيْرٌ مِنَ اللَّهْوِ وَمِنَ التِّجَارَةِ وَاللَّهُ خَيْرُ الرَّازِقِينَ. Onlar ticarət və ya əyləncə gördükləri zaman dağılışıb ona tərəf qaçdılar. Və səni minbərdə ayaq üstə olduğun halda tərk etdilər. De ki, Allah yanında qazanacağınız savab əyləncədən də, ticarətdən də xeyirlidir. Allah ən yaxşı ruzi verəndir.